Şəmkir Gədəbəy yolunun Şəmkirdən keçən hissəsi buz bağlayıb. Hazırda yolda avtomobillərin hərəkətində problemlər yaranıb. Gecə saatlarından başlayaraq əsasən yük avtomobilləri yolda hərəkət edə bilmir. Əraziyə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin Şəmkir rayon 25 saylı yol istismar məhdud məsuliyyətli cəmiyyətinin texnikası və canlı qüvvəsi cəlb olunub. Yolla qum və duz səpilib. Avtomobillərin hərəkətinin bərpası üçün işlər görülür. Qeyd edək ki, dekabrın 21-dən 25-nə dək ölkə ərazisində havanın temperaturu ötən günlərlə müqayisədə aşağı inəcək. Dağlıq və dağətəyi rayonlarda sulu qar və qar yağacaq.